Azərbaycanda 2022-ci ilin yanvar-mart aylarında pərakəndə ticarət şəbəkələrində istehlakçılara 11 milyard manatlıq ərzaq və qeyri-ərzaq məhsullar satılıb. Əhalinin təxminən yarıdan çoxu qazandıqları pulun böyük bir hissəsinə ərzaq alıblar. Bunun səbəblərini və həll yollarını da araşdırmış. Daha çox nə alırsınız maaşınızdan? Maaşımızdan? Aylı olan büdcətdə də, məsələn, ərzaqdır. Geyimlər isə ildə bir dəfə, iki dəfə. Ən çox yeməyə. Nəyə görə? Nəyə görə insan sağlam olmalıdır, yaxşı qidalanmalıdır. Ərzaqları. Başqa bəs? Çatdırmaq olmur. İstehlakçılar yanvar-mart ayları üzrə ən çox 56,5% ilə ərzaq məhsulları, içkilər və tütün məmulatlarına, ən az isə 1,1% ilə kompüter, telekommunikasiya avadanlıqları və çap məhsullarına pul xərcləyiblər. İqtisadçı Fəxri Məmmədov deyir ki, idxal etdiyimiz məhsulların qiyməti artdığı üçün insanlar daha çox ərzaq məhsulları almaqla kifayətlənirlər. Onlar qənaət etməyə məcbur olurlar. Avropada bu maşın istehsalında olan işçilərin, mühəndislərin maaşı ilə biz baxsaq öz işçilərimizin maaşlarına böyük fərq görürük. Çünki texnoloji sahədə işləyən və böyük zəhin, böyük elm tutumlu sahələrdə işləyən insanların əlbəttə ki, maaşı yuxarı olacaq. Yəni bizim ölkədə deyək ki, ərzaq qiyməti baha deyil, sadəcə olaraq maaşı da daha aşağıdır. O səbəbdən demək istəyirəm sizə. Yəni o da maaşı aşağı səbəbdə, yenə deyəm sizə, daha çox əmək tutumlu, fiziki əmək tutumlu sahələrin çox olması və elm tutumlu sahələrin daha az olmasıdır. İqtisadçı deyir ki, neft məhsullarının satışını artırsaq daha məqsəd uyğun olar. Yəni, satdığımız məhsulu xammal şəklində yox, hazır məhsul formasında ixrac etsək, yeni müəssisələr açılar. Nəticədə ölkəyə xaricdən valyuta gətirilməsini təmin edə və işçilərin maaşını artıra bilərik. Çalışmalıyıq ki, dövlətin yükü az olsun, özəl sahənin yükü çox olsun, yəni daha çox işçi özəl işləsin, daha çox vergi versinlər. Daha bizdə isə əksinə dövlət işçilərinin sayı daha çoxdur. Yəni, təxminən 50-50-yədir. Bu, Amerikada təxminən 20-80-80-əndirsə, Avropada 30-70-ədirsə, bizdə bu təxminən 40-60-ə və yaxud 50-50-yədir. O yüzden bir çalışmaq ki, dövlət işçilərinin məmurlarının sayı az olsun, özəl sahədə işçilərinin sayı çox olsun, vergilər çox yığılsın və vergilər çox yığılandan sonra da dövlət məmurlarının maaşı daha yuxarı olsun. Biz bunu eləməliyik. Sonda ekspert əlavə etdi ki, əsas problemlərdən biri Azərbaycanda ailə büdcəsinin hazırlanmamasıdır. Bununla bağlı praktika ölkəmizdə çox zəif inkişaf edib. Almanya, İngiltərə, Fransada ailələrin gəlirlərinin çox olmasına baxmayaraq, ailə büdcəsinin planlaması və onun idarə edilməsi təcrübəsinə daha çox müraciət edirlər. Bu da minimum əmək haqqının hesablanmasına, sosial müavinətlərin təyin olunmasına kömək olur.